Salam əziz izləyicilərimiz, salam Elmir Əmlak kanalının dəyərli izləyiciləri. Bugün sizlərə dəniz yolunda, McDonald's-dan dənizə gedən yolda, Şuvalanda, halva restoranın arxa küçəsində, 3.5 sotun içərisində 160 kvadrat bir ev təqdim edəcəm sizlərə. Birinci mərtəbəmizdə qonaq otağı ilə mətbəx bir yerdə, bir yataq otağı, iki yataq otağı, bir sanuzel, bir də yuxarıda yataq otağı var. Onu təqdim eləməyə gəlmişəm. 145 min manat start. Endirim olunacaq inşallah təcili olaraq satılmalıdır. Satışa çıxıb. İçəri keçən kimi həyətimiz, görürsünüz, həyətin qabağı. Sağ tərəfdə həyətin ön tərəfində kebabxana, mangalini inşa olunub. Əlavə olaraq isə burada hovuz, filtrli hovuzumuz yerləşir. Yataq otağının üzbəüz isə bizim bir hovuz, hovuzun yanında söhbətgah, üstü bağlı bir söhbətgahdır. Biz hal-hazırda söhbətgahın içərisindəyik, söhbətgahda durmuşuq. Burada isə hovuzun qabağında, söhbətgahın qarşısında isə hovuzun motorxanası yerləşir, ərazisi yerləşir. Bağımız, evimiz, yenə deyirəm, 3.5 sotun içərisindədir. Tam olaraq ölçmüşəm, özüm də ölçmüşəm, enini də ölçmüşəm, uzununu da ölçmüşəm. Düppədüz 3.5 sotun içərisində. Sənəd isə kupçadır. Evimizin arxa tərəfinə, buradan sağa və arxa hissəsinə keçməyə yeri var. İndi isə biz keçirik evimizin daxilinə. Buyurun, əziz izləyicilərimiz. Evin daxilinə keçən kimi birbaşa ikinci mərtəbəyə qalxan bir pilləkənimiz var. Burayı isə bizim qonaq otağımızdır. Qonaq otağımız studiya, mətbəx. Mətbəx mebelimiz yığılıb, krantımız, aspiratorımız qoyulub. Birinci mərtəbədə sanuzel, iki yataq otağı yerləşir. Buradan keçən kimi bizim sağ tərəfdə üzbəüz sanuzelimiz. Sanuzelin yanında isə bir yataq otağımız. Bir yataq otağımızda ön tərəfə hovuza baxır. Burada yerləşir. Evə daxil olan kimi sol tərəfdə bir yataq otağımız yerləşir. Yataq otağının içərisində isə sanuzel var. Gözəl bir yataq otağı birbaşa hovuza, söhbətgaha baxır. Bura isə sanuzeldir. Belə bir bölgü ilə eləyib, ara kəsmələrlə bir sanuzel inşa edirlər. 4 fəsil yaşamaq üçün nəzərdə tutulmuş bir evdir. Yeri çox gözəl yerdə yerləşir. Dəniz yolundan, McDonald's-dan düşəndə birbaşa həmən yolun üstündə yerləşir. İndi isə biz qalxırıq ikinci mərtəbəyə. Xoş gəlmişsiniz. Bura bizim ikinci mərtəbəmizdir. İkinci mərtəbədə keçən kimi burada bir belə bir boşluq var. Dəhliz kimi. Burada isə bir yataq otağımız yerləşir. Hansı ki, bu yataq otağı yenə də birbaşa həyətə baxır. Pəncərəmiz açılır buradan. Birbaşa həyətə görüntüsü var bu yataq otağının. Bir daha sizlərə məlumat verim. Evimiz Şuvalanda. Dəniz yolunda halva restoranın arxa küçəsində yerləşir. 3.5 sotun içərisində inşa olunub. Ümumi olaraq yaşayış sahəsi 160 kvadratdan ibarətdir. Ölçmüşəm. Dünən şəxsən özüm ölçmüşəm metrlə, əlimlə 160 kvadratdan ibarətdir. 145 min start qiymət. İnşallah kim alacaqsa Allah ona xeyir versin. Çox sağ olun, minnətdaram. Bizi izlədiyiniz üçün, bizi izləməyə davam edin. Like eləməyi, abunə olmağı, paylaşmağı unutmayın.